Şergiler verişinin sonunda biz 1966 yılında yazılmış ve mektəblere əsr olmuş güzel bir nəğmə ile sizi hələlik deyəcəyik. Söhbət musiqisi Ramiz Milişliyə, sözleri isə Fikrət Qocaya aid olan Güneşi Gözlüyülü adlı nəğmədən gelir. Bəstəkar Ramiz Milişli, o mahnı janrında bir sıra yeniliklere imza atmış bəstəkarlarımızdandır. Misal üçün, o yallı rəqs ritmini mahnı janrında tətbiq edib Bayram Axşamlarında adlı mahnıda biz bunu duya bilirik. Eyni zamanda o mahnı janrında duet formasını tətbiq edən ilk bəstəkarlarımızdandır. O vaxta qədər xalq musiqisində duetlerimiz olub, amma məhz bəstəkar mahnılarında ilk Ramiz Milişlinin mahnılarını biz nümunə göstərə bilərik. Misal üçün, Rəfiq Zəkiyə Xəndanın sözlərinə yazdığı məşhur Səadət mahnısını xatırlayırıq. Yaşar Səfərov və Elmira Rəhimovanın ifasında. Yeri gəlmişkən Günəşi Gözlüyür yadını nəğməni də məhz bu ikili ifa edib. O ki, qaldı bu mahnının yaranmasına, Ramiz Milişli vaxtilə müsahibələrin birində qeyd edilirdi ki, məzun gecələrində, buraxılış gecələrində uşaqlar səhərə qədər oyaq qalırlar. Məqsədimiz o idi ki, onları sevindirəcək, günəşi gözləyən, bax bu məktəblərin o sevincini bu mahnıda yaşadaq. Və o zaman müsabiqədə də bu mahnı birinci yerə layiq görülür. O ki, qaldı Fikrət Qocaya, bizim bu nəğməkar şairimizə, Ramiz Milişli ilə Fikrət Qoca 60-dan çox parlaq mahnıları ərsəyə gətiriblər və həmin mahnılar bugün də dinlənilir. Verilişimizin sonunda 1970-ci ildə rejissor Arif Qazıyevin ekranlaşdırdığı Toyda Görüş musiqili filmindən məhz bu nəğməni sizə təqdim edərək hələlik deyirik. Gələn görüşlərə qədər. Ömrümüzün sen.